Hörmətli dostlar, biz indi Azərbaycanın ən böyük muzeyi olan Azərbaycan Milli Tarix Muzeyində yerləşirik. Tarix Muzeyində yeni ekspozisiya açılıb və bu ekspozisiyadan bir az məlumat vermək istəyirəm sizə. Bu muzey o qədər böyükdür ki, o Azərbaycan tarixini ta qədim dövrlərdən bugünümüzə kimi əhatə edir. Biz indi muzeyin Səfəvilər dövrünə aid hissəsindəyik. Bir neçə eksponatla sizi tanış etmək istəyirəm. Baxın, Səfəvilər dövrünün deməli hərbində istifadə olunan müxtəlif qılınclar, dəmirgələr, baltalar, müəyyən o vaxtda hərbdə istifadə olunan aksesuarlar. Siz çox güman ki, Azərbaycan filmlərində, xüsusilə tarixi filmlərdə bu eksponatları görmüşsünüz, amma onların mülyajlarını görmüşsünüz. Siz bu muzeyə gəlməkdən, bax belə yaxın məsafədən onların canlı-canlı və orijinallarını görə bilərsiniz. O da inanın mənə həddən artıq həyəcan verici bir hissdir. İstərdim ki, hissi sığdırım, amma o hissi ötürə bilməyəcəm, olur ki, özünüz gəlməlisiniz. Bu muzeydə nəinki eksponatlar, qədimi şəkillərə də görə bilərsiniz. Bax, misal üçün, bir şəkili nümunə gətirmək istəyirəm. Yəni, buradan hiss edirsiniz. Toxunmaq təsir ki, olmaz. Bu, Şamaxı bazarını deməli, illüstrasiya edən bir şəkildə 15-16-cı əsrlərdə Şamaxı bazarı biləymiş və bu rəssam, məşhur rəssam Ludwig Klimt'in görəcəyinə onun təsvir etdiyi Şamaxı bazarıdır. Səfəvilər dövründə məişətdə istifadə olunan əşyaların da burada eksponatları var. Çox rəngarəng, gözəl baxırsın, işlətmiş əşyaların baxırsa mənim diqqətli Cəlilinalı İncis Qazan Bakı. Bu gördüyünüz üçüncü böyrəkdə olan, sonra Şirli Boşqan. Şirli Boşqan, müxtəlif sücretli kaşılar. Mis qablar var, burada da bax şəkillər var eksponatların içərisində. Senaristin, aktorun, ümumiyyətlə kino sahəsində olan insanın arzusudur ki, bir tarixi film yaratsın, orada çəkilsin və yaxud tarixi filmdə işləsin. Bu muzeyi gəzəndən sonra əlbəttə ki, mən də bir yaradcı insan kimi ilhamlanıram və çox istəyərdim ki, tarixi bir şey, bir film, qısa metrajlı da olsa yarada, ümumiyyətlə bunu nə vaxtsa edəcək və buna ilhamlandıran faktor əlbəttə ki, bu muzeydir. Və həm də ki, Azərbaycan Tarix Muzeyi Azərbaycanlı olmağı insanda aşılayır. Olur ki, mən sizə dönə-dönə məsləhət görürəm və sizi sövq edirəm ki, bir Azərbaycan vətəndaşı olaraq heç olmasa həyatınızda bir dəfə siz bu muzeyi gəzməlisiniz və bu muzeydən Azərbaycan tarixini yaxından öyrənməlisiniz. Valideynləri uşaqlarını gətirməyə məsləhət görürəm. Misal üçün, şəhərimizə gələn qonaqları kiməsi qonaq gəlirsə, mütləyə bu muzeyə baş çəkməlidir. Və ümumiyyətlə, hər bir vətəndaş məncə bu muzeyə baş çəkməlidir. Bundan əlavə, bunu deyim ki, o məlumatı verim ki, bu muzey Hacı Zeynalabdin Tağıyevin, yəni milyonçu Mesanat Tağıyevin mülkündə yerləşir və bu muzeydə onun deməli, həyat tərzinə aid olun. Evindən bir parça saxlanılır. Bu, 9 otaqdan ibarət böyük bir hissədir. Siz bu muzeyə gəlməklə həm də Tağıyevin, Hacı Zeynalabdin Tağıyevin həyat tərzinə real şahidi ola bilərsiniz. Olur ki, mən Azər Aydəmir, aktor, sizi Azərbaycan Milli Tarix Muzeyinə gəlməyə dəvət edirəm.